Uşaqlar kompüter, netbook, planşet, telefon. Uşaqların bunları bilməsi, erkən bilməsi faydalıdırmı və onların uşaq sağlamlığına zərərləri varmı? Əlbəttə ki, var. Və mən çox təəssüf hissilə qeyd etmək istəyirəm ki, bəzi valideynlər hətta 1 yaşlı uşağının telefonun aktiv istifadə etməsi ilə öyünür. Bilin ki, əziz valideynlər, bu telefonu yaxud bir kompüterin istifadəni uşağın, az yaşlı uşaqların bilməsi onların hər hansı bir üstün bacarığa malik olmasının əlaqədar deyil. Uşaqların beyni ağ kağızdır. Nə yazılırsa, o da özünü göstərir və uşaqlar tez alıcılıq qabiliyyətinə malikdir. Yəni, onların götürmə qabiliyyəti yüksəkdir və onları tez bilməsi uşaqların hər hansı bir irəliyən illərdə hər hansı bir bacarıqlar verməyəcək. Amma əksinə, onların almalı olduğu, vacib olaraq onların malik olmalı olduğu bəzi bacarıqların yerini tutacaq. Məsələn, deyək ki, 1 yaşda uşaqdır və o hansı bacarıqları olmalıdır ki, bu onun üçün faydalı olsun. 1 yaşda uşaq artıq danışmağa başlayır, söz ehtiyatı yığır, oyunlar oynamalıdır və müxtəlif interaktiv birlikdə oyunlarda iştirak etməyi bacarmalıdır, yeriməlidir, müxtəlif kəşflərlə məşğul olmalıdır. Yəni, bir uşağın inkişaf etməsi üçün bir otaq, bir həyət bəsdir və orada olanlar, təbiətə aid olan, evə aid olan hər bir şey bəsdir ki, uşağın psixoloji inkişafı da normal olsun. Amma kompüterdən, telefondan istifadə bu kəşflərin yerini tutur və uşağın maraq dairəsini kiçildir. Uşaq əlavə şeylərə marağını itirir. Ona görə də ətrafı kəşf etmir və bu boşluqlar yalnızca texnologiya ilə dolmağa başlayır ki, bunun da uşaq üçün heç bir faydası yoxdur. Hətta uşağın nitqinin də geriləməsində bu vasitələrin böyük rolu vardır. Bundan başqa, biraz daha böyük yaşlı uşaqların telefona baxarkən başını aşağıya əyməsi, onların başının öz çəkisi qədər, hər 5 dərəcə qabağa əyildikdə öz çəkisi qədər ağırlaşmasına gətirib çıxarır. Bu da boyun əzələlərin gərginləşməsinə və qamətin pozulmasına, sonradan skalyoza, kifoza gətirib çıxara bilir. Uşaqlarda diqqət əskikliyi, uşaqlarda aqressiya, uşaqlarda hər hansı bir psixoloji yaxud nitq inkişaf sferasında gerilənmə varsa, burada telefon, planşet, kompüter yol verilməzdir. Oynadığı oyunlardan aldığı emosional gərginlik onlarda daxili gərginliyə gətirir və bu da sonrakı aylarda hətta yerinə silik qaçırma, nəcis qaçırma, uşaqlarda iştahsızlıq, özünə qapanma kimi fəsadlara gətirə bilər.